Size kimden danışım? İslamın şeyhi Həcü Allah şükür Paşazadədən. Baz kişidir. Baz, babnik. Bəli. Girir məhcidə, namaz qılır, buradan da çıxır, gedir, nə bilim, orada brilliantı mazaqlayır, oradan getir damlıya mazaqlayır. Bilirsiniz, belədisində insanlar həyatda nə deyib yaşayırlar? Yaxşı da bu həyatdır, bu bir sınaqdır. Sən ki o tərəfə gedəcəksən, o qurban olduğum Allaha nə cavab verəcəksən? Ay mındar insan, ay şərəfsiz Allah şükür Paşazadə, ay itdən əmələ gələ. Deyirsən ki, Xomeyninin duaları ilə Qarabağı azad elədi. Moskva deyəsən ayağı basıb. Hə? Birazdan İran da quyruğu basanda qaçacaqsan Roma papası tərəfə. Ay, bəsdir bu yalancı kartlardan istifadə elədin. Özünü gülünc vəziyyətə qoydun. Sən yaxşısıdır budur ki, diginən ki, qardaşın Lənkəranda deputatdır. O uğraşdan danış. Onun əyyaşlıqlarından danış, korrupsiyasından danış. Məhcidlərə niyə 50 nəfər insan girir Allahın evinə? Bunlardan danış. Kasıblar niyə Azərbaycanda bərbat vəziyyətdədir? Bunlardan danış. İlham Əliyevin korrupsiyasından danış. Mehriban Əliyevanın rüşvətxorluğundan danış. Nə bilmə, insafsızlıqlarından danış. Bir dinə gəldi, Talib Bağırzadə üçün azadlıq istə. Siyasi məhbuslar üçün azadlıq istə. Ay Allahsız. Ay Allah sənin belivi qırsın, ay qoca köpək. Ay bəsdir də. Bu nəzir qutularına yığılan pulların hesabına kişi olmuşsan, ey sən. Bax, qızın üçün başıma kilometrdə villa tikdirmişsən. Özün üçün Şivalanda villa tikdirmişsən. Mərdəkəndə villa tikdirmişsən. Çexiyada özünə ev almışsan. Oğluna ev almışsan. Hotel tikdirmişsən Çexiyada. Ay bir şərəf köpək oğlu. Bu qədər pulları hardan almışsan? İnsanlar gəlir, nəzirlərinin niyazlarını verirlər Allahın evinə ki, kasıblara əl tutsunlar. Amma sən uğraş, bütün pulları mənimsəyirsən. Elə bil ki, day, qutardı pul. Bəsdir. Allah sənin belivi qırsın. Allah şükür Paşazadə. Səni görüb lal olasan. Sənin dərdin, dərmanın tapılmasın. Sənə elə bir xəstəlik tutsun ki, onun çarəsi olmasın. Necə ki, bugünlər Azərbaycanda az yaşlı uşaqlar xəstəlikdən əziyyət çəkirlər. Sən bir şərəf köpək oğlu, onlara yardım eləmirsən. Puh, sənin olmayan qeyrət və şərəfsiz oğlu, şərəfsiz.